Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər sahəsində atışma hazırda da davam edir. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri cavab atəşi ilə qarşı tərəfi susturur. Xatırladaq ki, iyulun 23-cü saat 16 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki mövqeylərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsindəki mövqeylərini atəşə tutub. Açılan snayper atəşi nəticəsində hərbi qulluqçumuz Gizir Yaqublu Fərman Telmanoğlu şəhid olub.